Bugün səhərdən Moskvada yağan güclü yağış həyatı iflic edib. Şəhərin bir sıra küçələri və metro stansiyaları suya qərq olub. Xarici kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, hətta Astankino telemərkəzinin birinci mərtəbəsini su basıb. Bundan başqa şəhərin rayonlarının birində tikinti kranının açdığı barədə kadrlarda yayılıb. Lakin hələ ki zərər çəkənlər və həyatını itirənlər barədə məlumat yoxdur. Thank you.